Hamıya salam, necəsiz? Bugünləri vlog olacaq və mən bugün yenə öz otağımda dəyişikliklər edəcəm. Çünki mən gördüm ki, sizin makeover ilə bağlı videolar xoşunuza gəlir. Deyirsiniz, yenə elə, yenə elə və s. Və mən bugünləri öz stolumla məşğul olacağım. Yəni orayla, həmin yerlə. Çünki mən artıq bezmişəm orada necə hər şey görünür və s. Və mən indi gedəcəm kompasa. Bizim yanımızda, evimizin yanında bir mağaza var, adı Kompasdır. Orada məktəbli vəsairə lavazimatlar satılır. Gedəcəm ora və bəzi lazımlı şeylər alacağım. Əgər maraqlıdırsa, bu videonun ardına baxın. Mənim otağımın, yəni stolum indi belə görünür. Çox bərbad vəziyyətdə. Belə, ən yaxşı bir şey burada qantırdı. Hey! Ona görə biz bugün bu stolu biraz da çoğunlasa gözəl etməyə çalışacağıq. Və düzün desəm, bu şəkillər artıq mənim o qədər də xoşum gəlmir. Xoşum gəlir sadəcə, artıq bezmişəm məhz bu şəkillərin belə burada olmağından. Əslində, bu şəkillərin hamısını özüm çəkmişəm. Bəlkə bəziləri bunlardan qaldı və bəlkə mən bu şəkilləri necə başqa bir tərəfdən yapışdıraram. İndi isə gəlin gedək kompasa. Gəlin göstərim sizə nə almışamsa. Birinci bu belə zaklatkalardır. Bu mənə əslində lazım olmayacaq. Bəlkə də lazım oldu, amma mən bunu bacım üçün almışam. Çünki mənim bacım institutda hazırlaşır. Artıq 10-cu sinifdir. Onun dəftəri üçün lazımdır belə. Yəni ki, fizikaya hazırlaşanda lazım idi ona. Mən də bildim ki, lazımdır. Aldım onun üçün. Mən yaxşı bacıyam. Yəqin onun xoşuna gələr. Edistə. Ət tibi. Sən istəyirdin bundan? Hə, bilməsəsin. Ulaşıq, bilmək. Penalçıq. Hə, qoy penalçıqlı. Digərə keçək. Bu belə knopkalar. İndi sizə göstərirəm necədirlər onlar. Belə knopkalar olacaq. Bəlkə onları ağ rəngə rənglədim. Çünki bu rənglər biraz o qədər də, desəm, ürəyimci deyil. Baxın, belə knopkalar. Sonra belə tape deyirlər bunlara. Yəni belə skoçlarda, hansılar ki, belə qəşən görünür. Kompasdakı qızdan soruşdum ki, sizdə teyplər var. Dedi ki, 4 manata belə şeydə var onlar paketdə. Yəqin ki, onlar çox gözəl edilər. Amma mən hərəsi 20 qəpik olanlardan aldım. Çünki onlar da pis deyirlər. Yəni, çox şirin görünür. 4 dənəsini aldım. Yəqin ki, lazım olacaqlar. Yəqin ki, yox, 100% lazım olacaqlar. Belə ruçka aldım özümə. Bilmirəm, niyə? Çünki burada... Belə ruçka aldım, qara rəngdə ruçkam qutarmışdı, çünki mən bugün şəkil çəkəcəm və s. nəsə yazacam, onda qara ruçka lazım olacaq. Mənim ruçkalarım əslində qutarır. Aha, əslində qutarır. Belə baxanda flomasterlər qalıb, ruçkalarım heç o qıda qalmayıb, ona görə lazım olacaq, çox lazım olacaq hətta. Bu quaşla isə biz bu kanvanın, kanva deyirlərdi ona deyəsən, onun üstünü rəngləyəcəm taxta olan hissəsini. Çünki mənim o taxta hissədən o qədər də xoşum gəlmir. Bu quaşla rəngləyəcəyik onu. Qiyməti də üstündədir, görürsünüz indi. Bir də belə konvert aldım. Bilmirəm, niyə? Belə. Bəlkə ondan bir şey düzəltmək olar, belə bir mesaj kimi və s. bilmirəm, içinə də nəsə yazıb qoymaq olar. İndi fikirləşərik, bundan nə etmək olacaqsa. Bu, mənim kitabımda fikir verməyin, indi onu oxuyuram. Həm də siz kitablar haqqında video istəyirsinizsə, yazın komentdə, mən sizə bəlkə öz oxuduğum kitabları tövsiyə eləyəcəm, hansılarını ki, oxumuşam və s. Belə, yazın aşağıda. Kanvanın özü ən baha şey nə idisə, o da buydu. 10 manata gəldi. Mən əvrilirdim ki, onlar belə baha deyirlər, amma o birisi lap balacaydı, belə idi, haradasa 30-un 45-ə, o çox balacaydı. Amma mən ondan da yəqin alıb, onun üçün də evdə bir şey düzəltmək fikrim var. Bəlkə elə onun haqqında da video eləyərəm. İndi birinci gəlin bununla məşğul olaq, çünki məncə bu mənim düz belə bura çox qəşəng olacaq. O, əlimlə düşür. Gəlin, indi başlayaq. İlk növbədə mən bu
taxta olan hissəni ağ rəngdə rəngləmək fikrim var. Sonradan isə bunun üstünü bəzəyəcəyik, nəsə lazımdırsa yapışdıracaq. O isə sonradan davam edəcək və mən sizə yavaş-yavaş göstərəcəm nəyi düzəldirəm, nə edirəm. Hello darkness, my old friend. Onu teyplərlə yapışdıracağım. Belə konvertlə hazırdır artıq. İşimiz gördük. Belə, həla. Məncə pis deyil. Saat 8'dir ve mən etdiyim budur. Mən buraları, qırağları ağ rəng rəngilədim. Açgilər üçün belə şey düzəltdim. Və balaca belə şkaf, nə deyim buna, rəf, nə bilim, belə bir şey düzəltdim. İndi orada stikerlərim olacaq. Bir də minyonlarım axır ki, bir yerdə yaşayacaqlar. Yoxsa onlar həmişə burada, haradasa. Və işdən sonra stol həmişə belə günə düşür. Bir də ki, skoçlarım üçün də yer oldu. İndi mən onları da burada saxlayacağım. Yey. Amma bu son variant deyil. Əlbəttə ki, mən indi bəzi şeylər var ki, onları da eləyəcəm. Amma onlar üçün mənə printer lazımdır. Məndə isə printer yoxdur. Ona görə gedib print eləyəcəm nə lazımdırsa. Amma hal-hazırda məncə o qədər də pis deyil. Şəkilləri gətirdim artıq. Deyə bu şəkillər olacaq. İndi mən onları hamısını İndi mən bırax. Sənə də verəcəm, narahat olma. İndi biz onları düzəltməliyik. Kəsəcəm onları və yapışdıracağım taxtamıza. Kalendar çıxartdırdım. Baxın belə. Sentyabr, oktyabr, bir də avqust. Ki onları dəyişə biləcəm. Sentyabr çünki artıq yaxınlaşır. Ona görə bir də bunların hamısını eləmək üçün əvvəldən elədim. İndi isə gedək hər şeyi yapışdırmağa.